Yaddaş seyfeleri. Yaddaş seyfeleri. Ferman Kerimzade'nin Koca Qartalın Ölümü romanından növbəti səhifələri təqdim edirik. Oxuyur Respublikanın xalq artisti Roza Tağıyeva. Pənah bəy Göygözü özünün xeyirxahı bilirdi. Ona görə də ürəyini onu açmağı özünə yüngüllük bildi. Ordugahdan çıxıb aralandılar. Göygöz onu karvansarıya, öz otağına gətirdi. Hə, danış görək nə olur? Özün bilirsən ki, mən şahımıza təmiz qəlblə xidmət eləmişəm. Tərəkəmədə biclik olmaz. Onun hər işi düzünədir. Göygöz başa düşdü ki, səpdiyi toxum artıq cücərir. Özünü Pənah bəyə can yandıran kimi göstərdi. De görüm axı nə olub? Şah məndən şübhələnib. Axı mənim nə günahım var? Sənə bu sözü kim dedi? Dedi də bir adam. And içdim ki onun adını heç kimə deməyəcəm. Mənə nəyə görəsə qəzəbi tutub. İstəyirəm gedim yanına. Ağsaqqallarımız dedi ki, ay bala, sən sarayda yaşaya bilməzsən, naq yerə gedirsən. Orada sən baş çıxara bilməzsən. İnanmadım. Dedim, ağsaqqal, nadiri elliklə hamımız seçmişik. Köhnə saraylardan heç nə qalmayıb. Amma görünür, ağsaqqal düz deyirmiş. Durub buradan Nadir Şahın yanına gedirəm. Göygöz sevincini güclə gizləyib, ona özünü canı yanan kimi göstərərək, əlini uzadıb ayağa qalxan Pənah bəyin döşündən itələyib oturtdu. Dayan, qızğınlıq eləmək özünə ziyandır. Şahların yanında qulluq eləmək doğrudan da çətindir. Hindistanda o Raja'nın almazını ələ keçirmək üçün qurulan tədbiri Nadir Şah vəzirdən də gizlədib, tək səninlə bölüşmüşdü. Elə bilirsən, o vəzirin yadından çıxıb? Heç vaxt. Təsəvvür elə ki, Şah saray adamı ilə yox, vəziri, vəkili ilə məsləhətləşməlidir. Kaş sən o çalmanı kəsib, almazı çıxaranda oradakı adamların gözlərinə baxıydın. Hamısı sənə ac canavar kimi baxırdı. Mənim günahım nə daxı? Şah özü məni bu işə qoşmuşdu. Pənah bəy, sən çox təmiz adamsan. Doğrudan da sənin yerin saray deyil. Bir az da qalsan, səni məhv eləyərlər. Mənim məsləhətimi eşitsən, qayıdarsan öz evinə. Şahdan icazə almasam gedə bilmərəm. Göygöz əlini dizinə çırpdı. Akşi, mənə də inanmırsan, mən bilirəm ki, sənin heç bir günahın yoxdur. Əksinə, sən mənim xalam oğlu Nadir Şahın ən sədaqətli nökərisən. Ancaq onu necə sübut eləyə bilərsən? Heç cür. Gedək onda səndir. Nadir Şah elə bilirsən mənə inanar. Bəs bu dünyada kimə inanasan? Heç kimə. Nadir Şaha hansı qurtlanmış dillərsə deyib ki, sən Pənah bəyi oğlun kimi sevirsən. O da buna elə inanıb ki, şahzadəyə qəsd elətdirib, özü vələyət olma fikrinə düşüb. Göygözün gözləri qarşısında Pənah bəyin eşmə bığlarının rəngi dəyişdi. Sifəti ayazıdı. O danışmaq istədi, amma nə dodaqları aralandı, nə də dili söz tutdu. Pənah bəy elə bil yerdən, göydən aralandı. Dibi görünməyən dərin bir uçuruma düşdü. O boşluqda uçdu, uçdu. Nə yerə çatdı ki, bir dəfəlik canı qutarsın, nə də göyə qalxdı. Elə düşünürdü. Dərindən bir neçə dəfə nəfəs aldı. Göygöz Pənah bəyin bu halını görüb, küçdəki səhəngdən suyu ovcuna alıb onun üzünə çilədi. O bir daha dərindən nəfəs alıb
özüne geldi. Yani ben çöre itiren adamım. Sebebini dedim de, bak ele bu gece kaşkarılan kimi atını minip aradan çık. Kalsan seni çok ağır bir talih gözlüyor. Fenah Bey hissediyordu ki Nadir Şah'ın etrafına yığılanlar bu Xorasan dilencilerinden de pisti. Onların en yakışısı Göygöz'dürse, hem de Şah'a qohumdursa, onda heç biri Nadir Şah'a başa düşmür. Başa düşseler de onun dediğini eliyesi değiller. Onlar Nadir Şah'a kömək etmeyecekler. Əksinə onun əleyhdarlarıdır. Fenah Bey kimi Nadir Şah'a kömək etmeyi isteyen tapılsa, onu da onun gününe salacak, aradan götürecekler. Fenah Bey'in gözleri xeyli açılmış, bu sefer de çok şey öğrenmişti. Göygöz kalkıp gitti. Fenah Bey'e işaret eledi ki otursun. Fenah Bey onun bu istidə belə qalın əba geyməyinə təəccüb elədi. Bu əbadan Hindistanın isti, bürkülü havasında da ayrılmamışdı. Həm də bu uca boylu adam əbanı lap ayağının üstündən geyirdi. Hər dəfə də oturub duranda əbanın ağırlığını kənarda oturanlar da hiss eləyirdi. Fenah Bey indi hiss elədi ki onun əynindəki əba deyil, xəzinədir. Oğurluq xəzinə. Birdən ona elə gəldi ki, bu şayələrdə elə Göygözün də əli var. Niyə buradan çıxıb getməyim istəyir? Yerləri geniş olacaq, daha çox oğurlayacaqlar. Fenah Bey yox, onun özü Nadir Şahın sevimlisi olacaq. Yox, mən burada qala bilmərəm. Bir gün başımı əkərlər, oğlum İbrahim heç qəbrimi də tapa bilməz. Yaxşı, niyə deyir ki gecə git? Məni özü yola salmaq istəyir. O da məlumdur. Yolumu kəsib, payıma düşənləri alıb, özümü də qətlə yetirmək istəyir. Yox, tərəkəmə balasını bu qədər də sadəlif və aciz bilməyin. Atam həmişə deyərdi ki, dad Göygöz, dişi seyrək, kosa adamla. Hardan geldi çıktı benim kabağıma bu Göygöz? Göygöz tez kayıttı. Gün ortadı. Dedim yemek getirsinler. Birazdan onlara piti getirdiler. Süfriye göy soğan, buğlanan təndir çörəyi hər birinin qabağına bir kasa qoydular. Göygöz dedi, götür Fenah Bey. Fenah piti qabının birini götürüb öz qabağına qoydu. Onun iştahısı olmasa da özünü iştahla yeyən kimi göstərirdi ki Göygöz onunla şübhələnməsin. Göygöz dedi, gün batanda gələrsən bura. Mənim adamlarım var. Onlar səni bir neçə mənzil aparıb yola salıb qayıdacaqlar. Yoxsa azarsın. Sağ ol, çox sağ ol. Sən həmişə mənə kömək olmuşsan. Göygöz sakitləşdi. Yemək qutarandan sonra Fenah Bey qalxdı. Onda mən gedim hazırlaşım. Allah amanında. Fenah Bey çıxdı. Dünən o Məşədə ziyarətə gələn yerlilərini görmüşdü. Onlardan elatı, qohumlarını soruşmuşdu. Onların olacaqlarını da tanıyırdı. Gedib baxmış, onlara xərclik də vermişdi. Atını düz həmin məhəlləyə sürdü. Üç oğlan dəstəmaz alıb namaza hazırlaşırdılar. Fenah Bey'i görüb, üçü də hörmət əlaməti olaraq ayağa qalxdılar. Fenah Bey'i kiçik bir otağa dəvət elədilər. Yaşlı kişi dedi, Qarabağda hamı səndən danışır.
Değiller bizim de bir adamımız gidip şah kapısına çıktı. Allah'ın bu gününe çok şükür. Aslan kişi, şah kapısı hiçbir şey değilmiş. Elat alaçığı şah sarayından rahatmış. Ele deme Pənah Bey. Sen bura düşenden inan ki bizim Lemberan bazarının hürmeti de artıb. Bizim cemaata da ayrı cür bakırlar. Aslan kişi, ben bu sirri sana açacağım. Sonra o aslan kişiyle təhlikdə oturup xeyli söhbət elədi. Heç nəyi gizlətmədən ona danışdı. Aksakal kimi məsləhət istədi. Aslan kişi de heç tərəddüd etmədən ortancıl oğlunu ona qoşdu. Aslan kişi Lemberan tacirlərindəndir. Həm ziyarətə, həm də ticarətə gəlmişdi. Xorasan kürkü, Xorasan bıçaqları, parçalar alıb Lemberan aparacaqdı. Pənah bəy də onun ticarətini gücləndirmək üçün xeyli pul verdi. Hindistandan gətirdiyi parçaları, məişət əşyalarını verdi ki, istədiyi yerdə xırd eləsin. Çünki bunları o özü ilə apara bilməzdi. Bundan sonra onlar atlanıb gün batana tərəf üst tutdular. Göygüz gün batandan sonra hücrədə xeyli gözlədi. Gecə yarıdan keçənə qədər hər at ayağının səsinə diksinib hücrədən çıxır, amma gələnin başqa adam olduğunu görüb peşman-peşman hücrəyə qayıdırdı. Şərtləşdiyi vaxt çoxdan keçmişdi. Sonra əlaçsız qalxıb Nadir Şahın düşərgəsinə tərəf getdi. Keşikçilər onu düşərgədən xeyli kənarda saxladılar. Keşikçi onu tanıyandan sonra soruşdu. Ağa, gecənin bu aləmində xeyirdimi? Pənah bəy tanıyırsan, Pənah bəy kim tanımır ki? Düşərgədədir? Yoxdur ağa. Bura gəlməyib? Yox ağa. Nadir Şah da çağırtırmışdı. Tapılmadı, yoxdur. Göygöz kör, peşiman geri qayıtdı. Hücrədə taxtın üstündə uzandı. Hisli tavana xeyli baxdı. Elə bildi ki, hisli tavan onun ağlına yeni fikir gətirəcək. Amma hisli beynə ağıllı fikir gəlmədi. Deməli, qaçıb. Axı, o da elə beləcə qaça bilməzdi. O, mənim yanıma gəlməli idi. Mən ona bələdçi verməli idim. Bələdçi də onun almazlarını mənə gətirməli idi. Söz yox ki, özünü o dünyaya göndərəndən sonra. Gör necə böyük var dövlət əldən çıxdı. O, üzüstə çevrildi. Alnını bir neçə dəfə mütəkkiyə çırpdı. Xəbər vermək lazımdır. Nadir Şah bilməlidir ki, Pənah bəy qaçıb. Onun dalınca adam göndərsin. Mən özüm gedəcəm. Gecənin bu vaxtı Nadir Şahı yuxudan durğuza bilməyəcəkdi. Ona imkan verməyəcəklər. Səhər də gec olacaq. Pənah bəyin Qarabağ atı tüfək gülləsindən də bərk gedir. Ona arxadan çatmaq olmayacaq. Fərman Kərimzadənin Qoca Qartalın Ölümü romanından səhifələri dinlədiniz. Oxuyurdu Respublikanın xalq artisti Roza Tağıyeva.